Rusiya Ukraynada apardığı geniş miqyaslı müharibə fonunda martın 9-unda növbəti dəfə silsilə hava hücumları həyata keçirdi. Bu, Ukraynanın demək olar ki, bütün vilayətlərində dağıntılara səbəb oldu. Daha çox paytaxt Kiyev hədəfə alındı. Bunun Ukrayna paytaxtında nə qədər davam etməsi və hansı nəticələrə səbəb olması ilə bağlı Şəhər Hərbi Administrasiyasının mətbuat katibi Mikhail Şamanov Baku TV-nin Şərqi Avropa bürosuna danışıb. Niyakoy viskovoy mıtı... Rusiyanın Ukraynada mülki obyektlərə növbəti hücumu, növbəti terroru heç bir hərbi məqsəd daşımır. Kiyev 7 saata yaxın terrora məruz qaldı. Bu müddət ərzində rasistlər hava silahlarının demək olar ki, bütün növlərindən istifadə etdilər. Şahid dronlarından tutmuş bütün növ qanadlı raketlərə qədər buraxdılar. Ukrayna hava hücumundan müdafiə sistemlərinin işi sayəsində paytaxtda qanadlı raketlər və şahidlərlə hücumların qarşısı alındı. Təəssüf ki, kinjal tipli aeroballistik raketin qarşısını ala bilmədik. Qolosayevsk rayonundakı bir infrastruktur obyektini, həmçinin Sviatoş Kunski rayonunda bir evi kinjalla vurdular. 3 nəfər xəsarət alıb. Birinə dərhal yerindəcə tibbi yardım göstərilib. Daha 2 nəfər xəstəxanaya yerləşdirilib. İndi Qalasayevsk rayonunda kinjal raketinin vurulmasının nəticələrinin aradan qaldırılması işləri aparılır. Тобто зараз в Голосіївському районі Qeyd edək ki, bu günlərdə paytaxt Kiyevdə sakitlik hökm sürüb, hava həyəcan siqnalları da verilməyib.